Haqqı boynumuzda olanlar, dünyadan köçüb gedənlərimiz, şəhidlərimiz, bibarislər, badvarislər, alimlər, şeydlər, o şəxslər ki uzun illər İmam Hüseynin məktəbinə, Kərbəlasına xidmət ediliblər. Və indi isə dünyalar dünyada yoxdurlar, dünyalarını dəyişiblər. Hamıların yad eləyəy. Cəmiən Karbala şəhidləri ilə, Azərbaycan şəhidləri ilə, bəhəm ruhlarına salavat edirik. Allahumma salli ala Muhammad, amma dabauli Muhammad. İmam Hüseyn məclislərində dua qəbul olar. Xəstələrimizi də yad eləyək. Allah xəstələrimizə şəfa-i acil inayat eləsin. Məxsusən o xəstələr ki, ümidləri hər yerdən üzülüb, ümidləri Allahadır, Allahın rəhmətinədir. Allah وَخَسَّلَ رَضَى شَفَاءِ آزِلٍ آيَةٍ لَسِنْ بُنِيَّتًا دَا بَيْغَنْبَرُ وَآلِ بَيْغَنْبَرَ صَلَوَاتَ على أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وَبِهِ نَسْتَعِينَ وَهُوَ خَيْرُ نَاصِرٍ وَمُعِينٍ ثم الصلاة والسلام على أشرف خلق الله أجمعين سيدنا ونبينا أبي القاسم المصطفى محمد اللهم صل محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد فقد قال الحكيم في كتابه الكريم بسم الله الرحمن الرحيم إن الذين يؤذون المؤمنين والمؤمنات بغير ما اكتسبوا فقد احتملوا بهتانا وإثما مبينا آمنا بالله صدق الله العلي العظيم في غنبر أهل بيتنا صلوات اليليه ان شاء الله اللهم محمد دباره. Qur'an-ı Şərimə müraciət etsək və Qur'anla bərabər Qur'anətay olan peyğəmbər və Əhləbeytinin müqəddəs mübarək kəlamlarına müraciət etsək görərük ki, həm Qur'an, həm peyğəmbər və onun Əhləbeyti mömin insana böyük qiymət verir. İman gətirib mömin olan Allahın əmrlərinə tabe olan Allahın qadağalarından çəkinənə çəkinən insanlara həm Qurani-Kərim, həm peyğəmbər və əhli-beytinin hədisləri böyük qiymətlidir. Hətta bəzi hədislərdə insan hədislər deyir görəy öz mömin qardaşına Bir kəlmə də belə ona əziyyət edən bir söz gəlməsin. İnsan gərək mömin qardaşına, müsəlman qardaşına gərək qorxulu nəzərlənm baxmasın, yəni onu qorxutmasın. Ona təziq eləməsin, zulm eləməsin. Hazreti İmam Baqir alayihissalatü vesselam günlərin bir günü rivayet belə nəql eləyir. Diri İmam Baqir alayihissalam gəldi Məkkədə Allahın Kəbə evi ilə üzbə-üz dayandı, əlin uzatdı Kəbəyə. Dedi and olsun Allah'a ki, ey Allahın evi, ey Kəbə, mömin səndən daha hörmətlidir. Müminin ehtiramı, müminin şərəfi, şanı, rütbəsi ey Kəbə, səndən də üstündür. İmam Baqir Kəbəyə üz tutdu, Kəbə evinə, Allahın evinə, bizim o qibləmizə xitab elədib, belə bir cümlələrlə bir söz dedi. Baxın, Həzrət İmam Baqir alayhi ssalatu vesselam bu sözü deyib, amma gərək biz bu söz barədə düşünək. Görəsən İmam o nə boyda söz deyib. Necə ki Kəbənin ehtiramı vacibdir. Kəbəyə hörmət vacibdir. Kəbəni bizim qibləgahımızdır. Kəbənin unvonuna layiq olmayan söz demək olmaz. Kəbənin, Kəbə evin ümumi Allahın evi olduğu üçün təhqir eləmək olmaz. Hər bir ehtiram, hər bir hörmət ki Kəbə üçün sabitdir. İmam Baqir (ə.s.) bu cümləsində deyir: "Müminə ondan daha layiqlisi kəmildir." Çünki İmam Baqir (ə.s.) mümini Kəbə ilə tay tutmur. Tay tutsa idi digər lükünədir Kəbəyə. Kəbənin ehtiramı gərək mümində də olsun. İmam Baqir deyir: "Yox, Kəbə evi mümin səndən şərəflidir." Müminin haqqı sənin haqqından çox böyükdür. Onun hörməti və izzəti səndən daha çoxdur. Yəni Allahın muəzzəm Kəbə evinə edilən hörmətin ən böyüyü gərək kim olunsun? Mömin olunsun. Gərək mömin, müsəlman öz qardaşına, öz mömin qardaşına gərək ocaq hörmət edəsincə Kəbədən də o hörmət üstün olsun. Baxın, İslam dini, İslam şəriəti, Allahın Qurani Peygamber və Əhl-i Beytinin kəlamları bizə möminə hörmət eləməyi öyrədir və bizə möminin hörmətin, ehtiramın saxlamaqı əmr eləyir. Bu gözəl əmələ bizi dəvət edir. Sizin nəzərinizə oxuduğum ayə-i şərifə Əhzab surasının 58-ci ayəsidir. Allah Əhzab surasının 58-ci ayəsində nə deyir? dir innallezina yu'dhunelmu'minina velmu'minat bighayrimaktasabu O şəxslər ki, mömin və möminələrə layiq olmadıqları cəzaları verirlər. Yəni cəzaya layiq değillər, heç bir şey eləməyiblər, amma nahaxira ona əziyyət eləyirlər, cəza verirlər. Əziyyət eləyirlər ona. İnə ləzinin yəzunəl mömininəl möminat bəğeyr məktesəbə ü mömin günahsız səbəbsiz yerə mömin və möminəyə əzab əziyyət verənlərə Allah xitab elir deyir laqad fəqad ihtaməlu buhtanan və isman kəbirə onlar öz boyunlarına böyük bəhtan yükünü və böyük günahlar öz boyunlarına yükləyiblər Kimlərdir dilər o böyük böhtan və böyük günahlar sahibi sahibləri o şəxslər ki, mömin və möminələrə səbəbsiz yerə əziyyət edirlər. Səbəbsiz yerə danlaq vurarlar, səbəbsiz yerə zülm eləyirlər, səbəbsiz yerə haqqlarına girərlər. Bax Qurani-Kərim deyir: "Haman o bu işlərin sahibləri öz bellərinə dünya boyunda mənim dilimdə dünya böyük böhtan və günahlar" öz boyunlarında cəm ediblər. Çünki onu daşımağa heç gücləri yoxdur. Elə billər asandır, amma axirətdə əzabı çox şiddətlidir. Əhadiş-şərifə müraciət edəsəy, bir kəlmə belə möminə əziyyət etməy, bir kəlmə ilə belə möminin qəlbini sındırmaqın cəzası çox böyük. Möminlərdən biri nəql eləyirdi, atamı yuxuda gördüm, vəfat eliyəndən sonra. Dünyadan köçüb getmişdi, vəfat elmişdi. Atamı yuxuda gördüm, dedim ata, axirat alamındasan, haqq dünyasındasan. Sənin o alamda vəziyyətin necədir? Necəsən? Dedi oğul, Allah'a çox şükür olsun. Halım da yaxşıdır, yerim də yaxşıdır, vəziyyətim də yaxşıdır. Nə'mat içindəyəm, amma bir problemim var. Bir problem var ki, mən gündə o problemlə üz-üzə gəlirəm. Mənim bu məqamımda, bu gözəl yerimdə gündə bir əqrəb gəlir, sancır məni, çalır, çalır gedir. Hər gün bu iş təkrar olur. O gedəndən sonra mən onun əzabı, əziyyəti biraz ağrısını çəkirəm. Hər gün məni çalır, gəlir, gedir. Amma başqa bu əqrəb olmasa bütün işlərim yaxşıdır. Dedi: "Atam, bu əqrəb hardan sənə musallat olub? Hardan gəlib? Bu əqrəb nəyin cəzasıdır ki, Allah bu əqrəblə səni cəzalandırır gündə?" Deyir oğul: "Mən yaşadığım vaxtı mömin bir insanın qəlbinə dəymişdim. Bir kəlmə demişdim, o kəlmə ilə onun qəlbinə dəymişdim. Onun qəlbinə dəyməyimin cəzasıdır ki, Cənnətdə də olsam, gözəl məqamda da olsam, naz nemət içində yaşasam da belə, hər günə əqrəb gəlir. O möminə əziyyət verdiyim üçün məni əziyyət edir, çıxır gedir. Axı diqqət eləyin. Möminin hürməti, ehtiramı Kəbədən də üstündür. Allah bir kəlməyə görə cənnətdə bu kişiyə bir dənə əqrəb müsallət elib möminə əziyyət etdirir. Gündə onu əziyyət edir, gedir. Cəzasını çəkirsən. Onlara görə insan öz mömin qardaşına heç sözləndə belə, hələ hərəkət qalsın kənara, hələ o keçib döymək, vurmaq, təhqir eləmək qalsın bir kənara, adi sözlərləndə möminin qəlbinə dəymək böyük günahlardandır. Hələ sözlə adi söz qəlbinə dəymək günahdsa, birdən biz müqayisə eləmək istəsək, mömini söymək necədir? Əlbəttə ki, söymək daha dəhşətlidir. Hadis-i şerifdir: "Sababul müminə fıskun." Mömin bir insanı söymək, söyüş vermək, təhqir etmək fasiklikdir. Bir insan ki, mömini söyür, ona mömin demək olmaz. İstəyir gecə gündüz namaz qılsın, gecə namazı qılsın, ibadət eləsin, itaat eləsin. Ağzından ki, möminə qarşı söyüş çıxır, hadis-i şerifdir, o fıskın, o fasiklin əlamətidir. Mömin söyüş söyməz. Sən birini söyürsənsə, birini əgər bir söyürüsə, hadis-i şerifdə o fasibliyin nədir, əlamətidir. Möminin əgər bir azda müqayisə dərinliyə getsək, qeybətini eləmək necə? Bu daha dəhşətlidir ki, Qurani-Kərim deyir, qeybət eləyən öz ölü qardaşının ətin yeyən kimidir. Və hadis-i şerifdir, qeybətin özü cəhənnəm itlərinin yeməyidir. Cəhənnəm itlərinin yeməyini biz bəzi vaxtı özümüz yeyirik. Qeybət eləməyinə. Mövzum qeybətdir. Bütün bu hədislərə müraciət eləsəy, diqqətlə qulaq assaq, Qurani-Kərimin ayələrinə diqqət eləsə görərik ki, Qurani-Kərim möminət çox böyük yer verir. Möminin əziyyətin qəbul eləmir. Müəminə təhqiri qəbul eləmir, möminün zülmün qəbul eləmir. Mümini hə adi hərəkətlərlə haqqın əldən almağı, qəsb etməyi qəbul eləmir. Hətta hədislərin birində deyir: "Əgər sən bir mömindən bir dirhem alsan, onun bir dirhemini qaytarmasan, hədis şeridir. Qiyamət günündə Allah o bir dirhemin əvəzinə səndən Yediz rükat qəbul olunmuş namazı alar səndən verər ona. 700 rükat qəbul olunmuş. İndi biz qılırı bilmirik qəbuldur ya qəbuldur o bilməyimiz. Amma deyir 1 dirhəmə görə Allah subhanahu va taala o bir dirhəm ki sən möminin haqqına girmisən, haqq yemisən, haqqsanın boynunda qalıb, bir dirhəmə görə 700 qəbul olunmuş namazının savabı namazın əldən gedir. Allah alır, verir Haman, Haman insana. Haqqın ki sənin. Onun boynundadır verir onu. Bir hadisəni də, bir xatirəni də sizə nəql eləyim. Deyir, biri dünyadan, mömin kişilərdən biri dünyadan köçüb gedir. Oğulu bir il müddətində heç onu yuxuda görmür. Hələdirə qəmat deyir ki, mən atamı yuxuda gördüm, anamı yuxuda gördüm, qardaşımı gördüm. Mən bu atam ki, 1 ildi dünyadan köçüb, mən indiyə kimi atamı yuxuda görməmişəm. Səbəb nədir? 1 il keçəndən sonra atamı yuxuda gördüm. Dədim, "Atam, mən 1 ildi sənin həsrətindən yaşayırdım. Elə arzuluyordum ki, səni mən görəm, heç olmasa yuxuda görüm səni. Yuxuda görmürdüm səni." Baş səbəbi nə idi? Deyir səbəbi budur ki, mən 1 il idi zindanda idim, həbsdə idim. Axirət zindanındır. Dedi ata, axı sən mömin olmusan. Namazların yerində, ibadətin yerində, itaatinin yerində, məs sənin niyə zindana salıblar? Zindandan nə işin var idi? Deyir səbəb o idi ki, mən sağlamlığımda bir nəfərdən 18 tümən İran pulu ilə İndi 18.000 desək təqribən elə bir 3 manatdır. 18.000 tümən almışdım, dünyadan köçüb getdim. Onun haqqını qaytara bilmədim buna. O 18.000 tümənə, yəni 3 manata görə 1 il idi, əziyyət çəkirdim, əzab çəkirdim. 1 il idi həbsdə idim. Bu gün onun cəzası qutardı, azad oldum, gəldim sənin yuxuna. 18.000 tümənə görə əgər 1 il həbs. Özdə həbs dünyavi həbs yox ha. Axirat Cəza, zəhannam o duvarsa, Allah bizim halımıza rəhmləsin inşallah. Diqqət eləyin, bütün bu cəzalar, bütün bütün bunlar nədir? Bütün bu Qurani-Kərimin tə'kidləri, əhadis-i şerifin tə'kidləri niyədir? Biz islahulay, müəmin müəminə zulm eləməsin, müəmin müəminün haqqına girməsin. Əzizlər, Ər sadə möminin haqqına girmək böyük günahdırsa. Sadə möminin 3 manatın əldə etməyənlə sən 1 il həbs yatırsansansa, əgər bu zülm, bu hürmətsizlik möminlərin ağalarına olsa, bunun cəzası nə olur? Möminin özünə görə Allah bu qədər cəza verir. Möminin ağasına sən əziyyət eləsən Müəminlərin müəmininə əziyyət eləsən, gör bunun cəzasını yığıb yığışdırmaq olmaz. İnşallah qismət olsa, sizin üçün gələcək gecədə Hz. Əbi Abdullah Hüseynin qatillərinin cəzası nədir? Başlarına dünyada nə gəldi və axirətdə nə gələcək, o barədə söhbət eləyəcəm inşallah. O şəxslər ki, adi müəminə bu qədər zülm eləyirlər, zülmlərinə görə, adi bir kəlməyə görə Allah onlara cəza verir. Peygəmbarlara zülm eləyənlərin cavab zəjası nə olacaq? Məsələn, tarixlə mürərazət edin. O şəxs Nuh peyğəmbəri daşla vururdular onun gövmə. Onlar Allahana cavab verərlər. Zəkəriya peyğəmbəri mişarla tikə-tikə doğrayıblar. O peyğəmbəri doğrayanlar Allahana cavab verənlər. Zəkəriya peyğəmbərin oğlu Yahya peyğəmbərin başını kəsiblər. Onlar Allah'ına cevap verenler. O peygamberlerin özlerinin hayatı nedir? Büyü müsibettir. Ama bu peygamberlerin sonuncusu olan bizim peygamberimiz Muhammed sallallahu aleyhi ve aleyhi. Sallallahu aleyhi ve sallallahu aleyhi ve sellem özünü peygamberlerle mukayese edilir. Diyor. Ma'udhiye nebiyyun Mənə olunan əziyyət heç bir peyğəmbərə olunməyib. İndi biz peyğəmbərin tarixinə, həyatına müraciət etsək, əlbəttə bu sözün çoxlu mənaları var, çox yozumları var, çoxlu təfsirləri var. Amma mən birini bu gün sizə məqsədim ki, o nöqtəyə çatmaydı, ona görə onu izah edirəm sizə inşallah. Allah köməyinizə. Peyğəmbər sallallahu alayhi və alihi və sallamın Zəkəriya ilə müqayisə eləsəy, Zəkəriyanı axı mişarla tikə-tikə doğrayıblar. Yahya onun oğlunu başın kəsiblər. Cərciz peyğəmbərin də səddəfələrlə tikə-tikə doğrayıblar. Diqqət eliyirsiz? Yaxşı peyğəmbərə bu zülmlər olunmuyor baxın. Düzdür peyğəmbərə döyüblər, peyğəmbər öz vətənindən çıxıb gedib əziyyət çəkib, amma peyğəmbərin cisminə gələn o zərbələr Zəkəriyanın cisminə gələn zərbələrlə müqayisə olunsa, Zəkəriya mişalla tikə-tikə doğrulunub. Peyğəmbərə isə bu peyğəmbərin başına bu gəlməyib. Yahya'nın başı kəsilib, peyğəmbərin başına bu gəlməyib. Və digər peyğəmbərlərə daha bundan böyük zülümlər. İbrahim peyğəmbəri götürüb ota, oda atdılar. Peyğəmbər sallallahu alayhi ve alayhi ve sallam deyir, deyir ki, ma'uziyya nabiyyun misl ma'uzit. Məna edilən əziyyət heç bir peyğəmbərə edilməyib. Onun mənalarından budur ki, Peyğəmbərin əhli-beytinə edilən əziyyət, elə peyğəmbərin özünə edilən əziyyət kimidir və bu əziyyət də heç bir peyğəmbərin başına gəlməyib. Hansı peyğəmbər dünyadan köçüb gedəndən sonra onun xəlifəsinə, vasisinə Ali ibn Əbi Talibə (əleyhissəlam) kimi insana, şəxsiyyətə Haqqın qəsb elədilər, zulm elədilər, alım bağladılar, yoldaşını, xanımını gözünün qabağında döydülər. Peyğəmbər demişdir ki, Əli mənim özümdür. Qurani-Kərim deyir Peyğəmbərdən qabaq mübahilə ayəsində Əli Peyğəmbərin özüdür. Pey Əlinin başına gələnlər elə Peyğəmbərin başına gəlibdir. Peyğəmbər sallallahu alayhi ve alihi ve sellemdən sonra qızı Fatimənin haqqını qəsb elədilər, döydülər, qabırğalarını sındırdılar, qalmayan zülümləri Zəhra'nın başına gətirdilər. Zəhra Peyğəmbərin digər güşəsi idi də. Zəhra'nın başına gələnlər Peyğəmbərin başına gəldi də. Hz. İmam Həsən alayhi salatu vesselamı zəhərlə şahid elədilər. Həsən'in başına gələnlər Peyğəmbərin başına gələnlər idilər də. Peyğəmbərin digər göyüşəsi Hzrət Əbi Abdillahul Hüseyni özür özünü, qardaşlarını, ailəsini, balasını o zülmünlə şəhid elədilər. Hüseynin başına gələnlər elə Peyğəmbərin başına gələnlərdir. Çünki Peyğəmbər deyir: "Hüseynum minni və anə min Hüseyn." Hüseyn məndən, məndən səndənəm. Fərq yoxdur Hüseynlə mənim arasında. Nübüvət fərqi var. Mən peyğəmbəram və imamam. Amma o mənim kimi Biz bütün peyğəmbərdən sonra onun başına, Əhləbeytinə başına gələn hadisələrə diqqət yetirsək, o hadisələr barədə fikirləşsək, görərük həqiqətən də peyğəmbər düzdür. Heç bir peyğəmbər bizim peyğəmbər kimi əzab, əziyyət çəkməyib. Bizim peyğəmbərə və peyğəmbərimizin Əhləbeytinə zülm eləyənlər, onların haqqlarına girənlər qiyamət günündə cavab verərlər. Bunlar möminlərin ağalarıdılar. Bunlar kainatın, vücudun vücuda gəlmə, xalq olunma səbəbləri idilər. Əgər olmasaydılar həyat olmazdı. Bunlar azil eləyenlər necə olanlar? Məxsusən Hz. Əbi Abdullah Hüseynin Kərbəlasına biz nəzər yetirsək, peyğəmbərin sözünü dərk eləyarıq. Həqiqətən də peyğəmbərin ürəyinə çəkilən dağ Kərbəla səladəbinə Ürəy peyğəmbərin ürəyindən çəkilən bu dağ heç bir hadisəyə görə çəkilməyib. Siz təsəvvür eləyin ki, Hz. Əbi Abdillahi Hüseyni və ansarının balalarını, xanımlarını bax şəhid olanlar şəhid oldular, əsir olanlar əsir oldular. Bununla Kərbəla vaqeəsi qurtarmadı. Baxın, siz əgər tarixə diqqətlə nəzər salsaz Və çalışsaz ki, İmam Hüseynin şəhadətindən ta səfərinə 20-sinə kimi, 40-ına kimi olan hadisələri diqqətlə izləyəsiz, görərsiniz ki, Aşuradan İmamın 40-ına qədər, səfərinə 20-sinə qədər zərayan eliyən hadisələr heç də Kərbəla hadisəsindən geri qalmayıb. Muharramın 13-ündə baxın, halaq Muharramın 10-cu qalsın bir kənara. İmam Hüseynə (ə.s.) şahid elədilər, başını kəsdilər. Atlar onun mübarək cəsədinin üstündə əmrlədi ki, Ömər ibn Səd atlar İmam Hüseynin cəsədinin üstündə çapdı. Bütün şəhidlər, sonra qızlar, gəlinlər, balaları götürdülər, apardılar, əsir getdilər Kufəyə. Baxın, özlərdən müsəlman deyirdilər, namaz qılırdılar. Peyğəmbərliyinə şahadat verdikləri, insanların balalarını tikətə doğradılar, heç dəfndə eləmədilər, səhrada belə də qoydular, çıxıb getdilər. Baxın, zülmə, qaddarlığa, insanın qəlbinin qəsalətinə, daşlaşmasına diqqət eləyin. Belə də qoydular orada, səhrada çıxıb getdilər. Hazreti Əbi Əbdullahul Hüseyn və onun yaru Ənsarının Onun sahabelərinin ehlibeytin abalfazin ali əcberin qasimin o tikələnmiş cənazələri 3 gün 3 gecə Kərbəlanın istiqamları üstə qaldı. Heç kim dəfn eləmədi peyğəmbər balalarının. Əsas müsibət burdan sonra başlayır. Muharram ayının 13-ü idi. Bəni Əsəd qəbiləsi gəldilər Fəratə yaxın olan bir yerdə öz xeymalərini qurdular. Məskünləşdilər. Ki su var. Ərəm o vaxt su harda idi? Xeymlərini götürdü, gedirdi suyun yanına. Bəni Əsəd qəbiləsi də gəldi. Fərat sahilinə yaxın olan bir yerdə məskünləşdi. Xeymlər vuruldu. Qadınlar getdilər Fərat'a su gətirməyə. Xanımlar gəldilər Fəratın sahilinə su götürməyə, gördülər Fəratın sahilində qiyamət copub. Başsız bədənlər təkəlanmış cənazələr, körpə uşaqlar, hamısı necə varada da qoyulub burda gedilib. Xanımlar baxdılar bu cissələrə, bu 3 gün qalıp və 3 gün qalıp günəş altında ətir iiqoxan cənazalara diqqət elədilər. Dedi, dedilər ki, bu Hüseyn və onun səhabalarının cənazəsi olmalıdı. Tez qayıtdılar xeymalara, su götürmədilər. Kiçilər oturmuşdular. Kişilər nə əmrlədidilər? Dedilər: "Kişilər, durun. Peyğəmbər balasının və peyğəmbər balalarının cənazələri tikələnmiş halda Fəratın sahilindədir. Doğrunca qoyublar orada. Gedin, onları dəfn eləyin. Əgər sizin qeyrətiniz yoxdusa, qorxursunuzsa, biz qadınlar gedib Hüseyni dəfn eləyərik." Pəla qadınlar gəlmişdirlər. Öz kiçiklərininə belə dedilər. Ya durursunuz, dəfn edirsiniz Peyğəmbər balasını küçədə, toz üstə, səhrada qoymurсуз, ya da biz xanımlar durarıq, sizə ehtiyac yoxdur. Özümüz Peyğəmbər balalarını dəfn edərik. Kiçiklərin bir qrupu dedi, axı biz getsək İmam Hüseyn və onun sahabalarının cənazalarını dəfn eləsək, Ömər ibn Saadin qoşunundan biri görə bilər, bizə əziyyət eləyə bilərlər, bizim malqaramızı alarlar, bizim övladlarımıza əziyyət eləyərlər. Gəlin getməyək. Çox söz söhbət yarandı. Qadınlar da israr elədilər ki, siz getməsiniz, biz gedəcük. Biri dürdü dedi ki, mənim belə fikrim var ki, gedək Küfənin yolunda, Küfədən Kərbəlaya gələn yolda adamlar qoyay, atlılar qalsınlar, gözləsinlər. Əgər Ömər Səddin, İbni Ziyadın adamlarından Kərbəlaya tərəf gələn olsa, tez gələb bizə xəbər versin, qoçub gizənəy. Dedilər, yaxşıdır. Adam göndərdilər, təyin etdilər gözləsinlər ki, Şüfədən gələn var ya yox özləri gəldilər o Kərbəlanın qiyamət qopan səhrasına. Nə gördülər gözləri ilə? İlahi Pərvardigar. Başsız bədənlər, tikələnmiş cənazələr. Qiyamət qopdu. Bəni Əsəd qabiləsi öz gözlərinə inanmadı ki, Müslimanların xəlifəsi olan Yazid peyğəmbər balasının başına bu oyun gətirib. Deyir gəldilər dedilər əvvəl ağanı dəfn eləyək, Hazreti Əbi Abdullah Hüseyni dəfn eləyək. Gəldilər, ayıldılar İmam Hüseynin cənazəsini. Hə istədilər qaldırsan, qaldırsınlar yerindən, yerindən Hüseynin cənazəsini tərəfə də bilmədilər. 3 nəfər, 4 nəfər, 5 nəfər, 10 nəfər hər istədilər Hz. Hüseynin cənazəsi yerindən tərpansın, Hüseynin cənazəsi yerindən tərpanmadı. Qalınlar mətal. Hüseynin üstə dəfn eləyək biz. Dedilər ki, Hüseyn qalsın görə. Gedək səhabələri, əhl-i beyti dəfn eləyək. Axırda bunun üstündə bir şey fikirləşərik. Biz daha tərəfdə bilmirik bunu yerdən. Gəldilər səhabələrin tərəf, hamı mətal baxırlar bir-birinə. Yaxşı, biz dəfn eləməyə gəlmüşük. Necə dəfn eləyək? Bədənlər başsız, əl bir tərəfə, ayaq bir tərəfə. Tikkət-tikə doğranmış cənazələr. Bu əl kimin əlidir? Bu ayaq kimin ayağıdır? Bu bu başsızdanlar kimlərindir? Biz bunları necə dəfn eləyək? Hansı başı, hansı bədəni, hansı qolunla qoyaq? Hansı ayağı, hansı Dir böyük müsibətdir. Oturmuşu fikirləşirik, bəni Əsad Qəbiləsidir. Bilmirüyün necə kimi harada dəfn eləyək, necə eləyəm? Derlər bu anda idi, gördüyük atın belində üzü bağlı bir nəfər gəldi bizə tərəf. Tüştü atdan yerə ruku halında olan halda deyir əyildi, əyildi, toğ aldı çatdı Əbi Əbdullah Hüseynin cənazəsinə. Özünü atdı Hz. Hüseynin cənazəsinin üstünə, başladı onun kəsi boğazından öpməyə. <laughs> İrin üzün tutdu bizə dedi ki Bani Əsad qabiləsi. Bura nəyə gəlmisiniz siz? Nə işiniz var sizin burada? Bular qoxdular ki, İbn Ziyadın adamlarındandır. Dedi, biz gəlmişik bulara tamaşa eləməyə. Dedi, yox, tamaşa eləməyə qəssilə gəlməmisiniz. Həqiqi məqsədiniz nədir? Deyin mənə, qorxmayın. Dedi, gəlmişdik peyğəmbər balalarını dəfn eləməyə. Dedi, onda gəlin kömək ediyin. Mən kömək edeyim sizə, dəfn eləyim bu peyğəmbər balalarını. Yox. <laughs> Dir Hzrət İmam, Kəlan İmam Zeynalabidin Əleyhissalamdı. İmam Zeynalabidin Əleyhissalam gəldi, İmam Hüseyni və onun səhabələrini dəfn elədi. Dir İmam Zeynalabidin Əleyhissalam durdu, Əli ilə bir xətt çəkdi, dedi burada bir qəbr qazın. Böyük bir qəbr qazıldı. Sura əmr elədi, şəhidlərin 70-dən çoxunu bir qəbrdə dəfn elədilər. 70-dən çoxunu bir qəbrə qoydular. Tikələnmiş cənazələr İmamın əmri ilə böyük bir qəbr qazıldı. Hamısı qoyuldu ora, üstünü örtdülər. Sonra İmam başqa bir yerdə əmrlədi, bir qəbr qazdılar. O qəbrə 21 dənə cənazə gətirdilər. Məni Hashim zəvanlarının, İmam Hüseynin qardaşlarının, Qasimin hamısının cənazələrin gətirdilər, qoydular. 21-in qoydular, birini saxladılar. Sonra gəldilər İmam Zeynalabidin alayhissalatü vesselamın yanına. İmam Zeynalabidin əmrlədi. İmam Hüseynin başının yanından bir qəbr qazdılar. Qəbr İmam Hüseynin qazdılar. İmam Hüseyn əleyhissalamı qəbrə qoymaq istəyirlər. Bəli, Əsad qabiləsi istir İmam Zeynalabidinə kömək eləsin. Gəldilər İmam Zeynalabidinə, İmamzadə durun. Dedi necə durayım? Biz 10 nəfər Bu jana jana yerindən tərəfədə bilmədik. Sən necə tək bunu qoyarsan, Məzhar? Dedi siz qam yemiyiniz. Mənə kömək edən var. Mən onu qoyaram, Məzhar. Dedi İmam Zeynalabidin əleyhissəlam əyldi, öz sinəsini qoydu atası Hüseynin yaralı sinəsinin üstünə. Öftür Hüseynin o yan, o kəsik boğazından, sonra dedi bəni Əsəd qəbiləsi bir həsir gətirir mənim yanıma dildə həsirə nə <coughs> edirsən? Dədibani Əsəd qabiləsi görmürsüz. Zalimlər Atam Hüseynin cənazəsini necə tikə tikə doğrayıb la? Bu cənazanı da həsir üstünə cəm eliyib qabra gənhəy qoyan. Belə mə onu qabra qoya bilmərəm. Yəni həsir gətirdilər İmam Zeynel Əbi din Əleyhissalam Hzti Əbi Abdullah Hüseynin o tikələnmiş cənazəsini cəm elədi haman həsirin üstünə özü düşdü qəbrə, atasını qoydu qəbrə. Bəni Əsəd qəbiləsi də kənardan tamaşa eləyirlər. Dəyər vaxtı İmam Zeynalabidin alayhissalam gezİŞdi, görəsən ağa nə eləyir bu qəbrdə? Qoydu bunu qəbrə, niyə çıxmır qəbirdən? Deyir yaxınlaşdı, bir də gördük Hazreti İmam Zeynalabidin alayhissalam öz mübarək dəodaqlarını qoyub İmam Hüseynun kəsik boğazında. <laughs> İmam Hüseyn'in kasık boğazından öpür. Deyir ata, Allah sənin qatillərvə lənət eləsin. Ata Hüseyn, o torpaq ki sənə məzar oldu, səndən şərəf tapdı. O torpaqda ki sən dəfn olunursan, xoş o torpağının halını ata. Amava ay olsun sənin oğlun Əli'nin halına ki sənsiz qaldı. Gecələri qəmləndi, günüzləri qəmləndi. Ata, bunu bil, gezə günüz sənə ağlayaram. Nə qədər yaşayıram, sağlıyaram sənə. Bir vaxt aram olaram. O vaxt aram olaram ki, ta Allah mənim canımı da alsın, məni də qoşsun sənə. O vaxta kimi aram olmaram İmam Zeynalabidinə (ə.s.). Vəni Əsəd qabiləsidir İmam Zeynalabidinə (ə.s.) qəbirdən çıxdı, gördü İmam Zeynalabidin nəsə axtarır, gəzir. Dedi ki, "Ağa, indi nəyi axtarırsan?" dedi kenara çəkilin Allah lənət eləsin bəzdələ bəzdəl İmam Hüseynin bir üzüyünə görə onun barmağını kəsmişdi Atamın kəsik barmağını axtarıram görüm hara düşüb onu da götürüm qoyum qəbrə Ağaq İmam Hüseynin kəsik barmağını da götürdü öptü qoydu gözünün üstünə gəldi qoydu qəbrə Furan Bani Əsad qəbiləsində özünü tutdu dedi ey Bani Əsad qəbiləsi dəfnə dəfn hamısını dəfn elədi. Biri qalıb ki, dəfn olunmub. Dəfn olunmayan var. Dedilər ağa: "Ey arab qardaş, bilmirlər İmam Zeynalabidin idi." Vəsfiləndə dillər belə bir adamdı. Belli güclüb ağlayır, üzü bağlıdı. O qədər ağlayıb ki, üzünün örtüyü, gözünün yaşının yaşı ilə suya dönüb, su damırını örtüyündən. Dedi ağa: "Ey arab qardaş, Fəratın sahilində şücaətli bir şəxsin cənazəsi qalır burada. Bir tikələnmiş cənazə də var orada. Gəl ay onu da də dəfn edək. <laughs> Dini imamız Əli ibn Əli əleyhissəlam belə böyük Allah yeriyirdi, gəldi Fəratın sahilinə. Uzaqdan Əbülfəz o cənazəsini də baxdı, dedi: "Allah sənin qatillərinə lənət eləsin, əmi Əbülfəz." <laughs> Allah sənin qollarını kəsənlərə lənət eləsin. Dir gəldi, oturdu Əbülfəzin cənazəsinin üstünə. Vaxtı Əbülfəzin o cür Əlinin qeyrətli oğlu Əbülfəzin o yara almış cənazəsində baxır, ağlıyırdı. Dedi: "Əmi Əbülfəz, çaş sağ olaydın, şahid olaydın, görəydin sənin vacızın zəlifin başından da müsibətlər gətirdi." Kaş sağ olaydın, görəydin. Sənin bacın Zeynəb indi İbliziyodun sarayındadır. Kənddə-kənddə, hər bir şəhər, şəhər əsirə aparırlar bizi. Sənin olmayan günlərində Əbülfəz. Dir qucaqladı Əbülfəzi. Əbülfəz də dəfn edildi. İmam Zeynalabidinə (ə.s.) bütün şəhidləri dəfn eləyəndən sonra qayıtdı. Qayıtdı Kufəyə. Xanım Zeynəb çıxdı İmam Zeynalabidinə (ə.s.) qarşıladı. Qardaşının balası hardan gəlirsən? Belə gəlirsən, toz torpağının içindəsən. Hardan gəlirsən? Hardaydın? Dirimam Zeynalabidinə salam dedi bacı. Mən Hüseynin dəfnində idim. Sənin qardaşın başın sağ olsun. Hüseyni, Əli Əkbəri, Əli Əsqəri hamılarının dəfnindədim. Ay İmam Hüseyn bayaq dedim birin dedi biri qaldı. Biri Əli Əkbərdir ki, ayaqlarının yanında dəfn olundu. Vasiyyəti idi ki, Ali əsğər o körpə kəsi başlı balı onun sinəsi üstündə dəfn olsun. İmam Zeynalabidin bəni əsəddən istədi, Ali əsğəri də gətirdilər. Ali əsğərin kəsi boğazını, Hüseynin kəsi boğazının üstünə yarasız sinəsini də İmam Hüseynin sinəsinə qoydular, İmam Hüseynin qucağında onu dəfn elədilər. Dedi bacı Zeynəb, "Kərbəlodan gələn başın sağ olsun, Əbəlfəzə dəfn elədim, Hüseyni dəfn elədim." Deyir Zeynəb xanımların Hüseyn və Əbülfəz və Abbas və onların alələri qaxdı o küyfə İbn Ziyadın sarayında. Dedi Əli: "Ey qardaş oğlu, o namərdlər indiyə kimi mənim qardaşım Hüseyni dəfn eləməmişdirl. 3 gün, 3 gecə idi Hüseynin cənazəsi, Əbülfəzin cənazəsi sütunlar üstündə idi." Allah əhl-i bayt düşmənlərinə, zalimlərinə dünya ağb və axirət lənət eləsin inşallah. Salam olsun şəhidlərin ağası Səyyidi Əbi Əbdullahl Hüseynə salam olsun Peyğəmbərlərin varisi, peyğəmbərlərin musibətlərin Kərbəlasında cəm edən Hüseynə salam olsun. Qeyrətli Əbülfəzlini itirən Hüseynə salam olsun. Körpə Əli Əskərini qucağında itirən Hüseynə salam olsun başı Nizadə Qur'an tilavət ediyən Hüseynə salam olsun. Qeyrətli bacısı kənd bəkənd, şəhər və bə şəhər. Onun başı ilə başı həm Hüseynin başına baxa-baxa. Bacı üçün ən böyük dərddir. Hüseynin şahadatı başıma əsir gedir gözünün qabağında da Nizadə İmam Hüseyn kimi qardaşının başı. Salam olsun. Başını izdədə qeyrətli bacısı ilə Şamə əsir gedən Hüseynə salam olsun. Nazlı Rüqeyyə balası ata farağına dözməyib, Şamın xarabalarında canın tapılan Hüseynə. Assalamu aleyka ya Aba Abdullah. Wa alal arwah allati hallat bi fana'ik. Aleyk minni salamullah abada ma baqit wa baqiya al-laylu wa an-nahar. ولا جعله الله اخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى اولاد الحسين وعلى اصحاب الحسين الذين بذلوا مهجهم دون الحسين عليه السلام والسلام عليكم جميعا ورحمه الله وبركاته. الله